ki, Türkiyənin təhlükəsizliyi elə Azərbaycanın təhlükəsizliyi deməkdir. Türk Silahlı Qüvvələrinin Suriyada silahlı dəstələrin Milli Ordu ilə birlikdə Xalq Müdafiə Birliklərinin sütunu olan Suriya Demokratik Güclərinə qarşı başlatdığı Barış Pınarı hərəkatı davam edir. Qeyri-rəsmi məlumatlara əsasən Suriya ərazisində silahlı dəstələrdə Azərbaycanlıların da vuruşduğu bildirilir. AK Partiya sədri Tural Abbası bildirir ki, Barış Pınarı hərəkatını dəstəkləyir və həmin ərazilərdə döyüşən Azərbaycanlılar vətənə geri qaytarılmalıdır. Bu dünya praktikasında belə nümunələr çoxdur. Hər bir dövlət öz təhlükəsizliyini təmin etmək hüququna malikdir. Yəni, bugün Suriyanı biz əgər tam idarə olunan, normal, hüquqi, demokratik dövlət hesab eləsək, o zaman haradasa demək olar ki, Türkiyə başqa bir dövlətin ərazisinə müdaxilə edir. Ancaq biz bugün görürük ki, Suriya hakimiyyəti öz ərazilərinə, öz dövlətini, öz sərhədləri daxilində olan torpaqlara nəzarət eləyə bilmir. Və Türkiyə ilə Suriya sərhəddində bir terror koridor dediyimiz, terror dəhlizi dediyimiz bir dəhliz əmələ gəlib və orada 100 minə yaxın Amerika tərəfindən silahlandırılmış terrorçu bir ordu formalaşıb. Hansı ki, o ordu Suriyanın mərkəzi hakimiyyətinə tabi deyil və nə istəsələr onu eləyirlər və onlar Türkiyə ərazisində separatizmə dəstək verirlər və nəinki dəstək verirlər, müdaxilələr eləyirlər. Yəni, Türkiyənin istənilən halda o öz sərhədləri çərçivəsində, öz sərhədlərinin yaxınlığında belə deyək, buffer zonası, təhlükəsizlik zonası yaratmaq beynəlxalq hüququdur və bu hüquqdan istifadə edərək öz dövlətinin təhlükəsizliyini təmin edir. Yəni baxın, bu hərbi əməliyyat başlayandan bu tərəfə, Barış Pınarı əməliyyat başlayandan bu tərəfə Türkiyədə şəhid olanların, səhv eləmirəmsə 24 nəfərə yaxın insan şəhid olub, onun cəmi 4 əsgərdir. 20-si sivil vətəndaşdır, adi vətəndaşdır, mülki vətəndaşdır. Terrorçular həmin o ərazidən Türkiyə ərazisini minamiyotlarla və yaxud da iri çaplı silahlarla atəşə tuturlar və mülki şəxslər ölür. İstənilən bir dövlətin hüququdur ki, öz sərhədlərinin təhlükəsini təmin eləsin. Yəni, əgər biz Türkiyənin öz sərhədlərindəki təhlükəsizlik, terror, antiterror əməliyyatını müdaxilə kimi qiymətləndiririksə, o zaman Amerikanın 10 min kilometr məsafədən gəlib Əfqanistanda əməliyyat eləməsini necə qiymətləndirək? 10 min kilometr məsafədən gəlib İraqda əməliyyat eləməsini necə qiymətləndirək? 10 min kilometrdən gəlib Suriyada əməliyyat eləməsini necə qiymətləndirək? Yəni, bu məsələlər dövlətlərin hüququdur və Türkiyədə bütün beynəlxalq normalarda qəbul olunmuş normativlərə öz hüququna uyğun addım atır, hərəkət edir. Azərbaycan da, Azərbaycandakı bütün siyasi partiyalarda mən düşünmürəm ki, hansısa bir partiya və ya dövlət hətta rəsmi şəkildə bu əməliyyatlara dəstək verir. Çünki Türkiyənin təhlükəsizliyi elə Azərbaycanın təhlükəsizliyi deməkdir. Amma nəzərə alaq ki, son statistikaya əsasən bu əməliyyatların nəticəsində 100 minə yaxın yeni məcburi köçkün yaranıb. Bəli, onlara məcburi köçkün demək olmaz. Yəni, əgər 100 min orada məcburi köçkün varsa, Türkiyənin ərazisində 3 milyon 600 minə yaxın mühacir var, belə deyək, məcburi müharibədən qaçan var. Və 3 milyon 600 min insanı Türkiyə artıq illərdir öz büdcəsindən saxlayır, bəsləyir və bu Türkiyə iqtisadiyyatına xeyli baha başa gəlir. Və Türkiyə həmin ərazidə təhlükəsizlik zonası yaradıb, həmin 3 milyon 650 minə yaxın insanı oraya köçürtmək istəyir. Hə, köçən insanlar var həmin o müharibə, hazırda müharibə gedən ərazilərdən. Amma onlar da təbiidir. Yəni, kim müharibə gedən, hərbi əməliyyatlar gedən bir yerdə yaşamaq istəyir, o müvəqqəti köçdür. Sabah orada Türkiyə təhlükəsizliyi təmin eləyəndən sonra, maksimum 2 ay ərzində Türkiyə həmin ərazilərdə təhlükəsizliyi təmin eləyəndən sonra həmin insanlar daha təhlükəsiz, daha sağlam və daha normal şəraitlərlə öz yurtlarına, yuvalarına qayıdacaqlar. Yəni ki, biri var hansısa terror təşkilatının rəhbərliyində yaşasınlar, biri də var hüquqi bir dövlətin təşkil elədiyi təhlükəsiz zonada yaşasınlar. Yəni bu müvəqqəti belə deyək, köçdür. Yəni bu bir dəfəlik köç deyil ki, Türkiyədəki 3 milyon 600 min insan neçə illərdir artıq Türkiyədə yaşayırlar. Azərbaycanda kütləvi informasiya vasitələri nümayəndələrindən biri Türkiyə sərhəddindən rahatlıqla Suriya sərhədinə keçmişdir. Qəbul etmək olarmı Suriyada yerləşən ordunun silahlı dəstələrin elə Suriyaya girməsində birbaşa Türkiyənin də öz məsuliyyəti var idi?
Və bilirsiniz, bu biraz daha çox şayə xarakterlidir. Yəni Türkiyə niyə marağında olsun ki, öz ərazisindən Suriyaya kimlərsə keçsin? Yəni tutan bəzi iddialar var ki, terrorçular Türkiyə ərazisindən keçir. Yəni kimsə gəlir, qardaş, Türkiyədən deyir ki, mən keçmək istəyirəm, məsələn, Suriyaya, İraqa və ya harasa getmək istəyirəm. Türkiyə deyəcək, yox, keçmə, qadağan eləyəcək. Yəni hüquqi qaydada keçib buraxır tutan sərhəd buraxılış məntəqəsində. Daha o keçəndən sonra sərhəddə orada nə edir, nə edir, onu biləcəyi işdir. Bir, ikinci də ki, Türkiyə o müharibə gedən ərazidə maksimum təhlükəsizliyi təmin edir. Əgər o sərhədlərə nəzarət eləməsəydi, bu gün həmin 3 milyon 600 min qaçqın 1 milyonu Avropaya bıraxsaydı, bu gün Avropa çökmüşdü. Mən səhv eləmirəmsə, bütün Avropa Birliyi dövlətləri ərazisində Suriya qaçqınlarının sayı 100 min deyil. Ancaq o 100 min o dövlətlərin daxili siyasətində böyük fəsadlar törədib. Artıq partiyalar o mühacir belə deyək, siyasətinə görə hakimiyyətdən gedir, hakimiyyətə gəlir. İndi fikirləşin, bu 3 milyon 600 min bir mühacir saxlayır və o daha çox Türkiyənin qaralama xarakterli bir kampaniyadakı güya Türkiyə sənədlərindən buraxır. Ona qalsa Amerikanın bir çox senatorları etiraf elədi ki, IŞİD Amerika yaradıb, IŞİD Amerikan təhlükəsizlik xidmət orqanları yaradıb, Trump'ın da müxtəlif bu mövzuda tweetləri filanlar oldu. Çalışmaq lazımdır belə boş söhbətlərlə qardaş, qonşu qardaş dövlət olan Türkiyənin imicinə xələl gətirməyə. Yəni, heç kim yenə qeyd edirəm, heç kim unutmasın ki, Türkiyə ilə Azərbaycan bir-birlərinə siyasi, iqtisadi, tarixi bağlılıqları var. Bizim 18-ci ildə qurduğumuz cümhuriyyətin belə yaranmasında və müstəqilliyində Türkiyənin o zamanlı Osmanlının böyük rolu var. Bugün də bizim bu regionda sakit, dinc və müstəqil şəkildə yaşamağımızda Türkiyənin böyük rolu var. Heç kim bunu göz ardı eləməsin. Unutmasın ki, biz Rusiya kimi, İran kimi dövlətlərin sərhədində yaşayırıq. Amma Tural bəy, Suriya ərazisində gedib orada döyüşmək istəyən və ya hal-hazırda döyüşən zaman-zaman azərbaycanlı onların qeyd etdikləri kimi müzahidlər olubdur. Sizcə bunun qarşısını alınması mümkünmü və ya alınması üçün nə etmək lazımdır? Biz bu artıq beynəlxalq səviyyəli məsələlərdir. Yəni, məsəl üçün bu məşhur deyəndə bu IŞİD adlı bir terror təşkilatı var idi və məlum idi ki, məlum oldu ki, sonda həmin o IŞİD-in tərkibində vuruşan xaricdən gələnlərin 60-70% Avropadan gəlir. Yəni, Avropa belə bunun qarşısını ala bilmirsə, Azərbaycan kimi nisbətən təhlükəsizlik məsələlərində Avropadan geri qalan dövlətlər bunun qarşısını necə ala bilər? Yəni, bunun qarşısını almağın bir yolu var. Bu, maarifləndirmə, təhsilləndirmə. Yəni, o insanlar əgər gedib terror təşkilatına qoşulursa, o deməli, o təbliğata uyub. Yəni, sən öz vətəndaşlarını doğru, düzgün, dini, hüquqi, siyasi maarifləndirsən və onlara sözün həqiqi mənasında vətəndaş kimi yanaşsan, kim istəyər ki, ailəsindən geçsin, orada risk atsın ailəsini və belə deyək də, nəyin uğrunda vuruşduğunu bilmədiyi halda həlak olsun. Ona görə maarifləndirmə lazım, dövlət bu məsələnin üstə ciddi düşməlidir. Hər elə namaz qılana, bizdə bir ara dəb düşmüşdü, dini baxışlarına görə saqqal saxlayan hamıya vahabi deyirdilər, həbs edirdilər, çağırla poz bölməsində saqqalını qırxırlar. Yəni, belə vəhşi, vulqar şeylərlə heç nədən qarşısını almaq olmaz. İnsanlara normal ibadətlər üçün imkan yaradacaqsan, onları normal İslami tədris, yeni dini tədris alması üçün şərait yaradacaqsan, insanlar da oxuyacaq, öyrənəcək nəyin doğru, nəyin yanlış olduqlarını özü qiymətləndirəcək. Yoxsa inzibati resurslarla bunun qarşısını almaq mümkün deyil. Əgər bugünə qədər də həmin ərazilərdə mən bildiyim qədər əsasən qadınlar və uşaqlar var, yəni çünki o kişilər ya həlak olublar orada bu və digər döyüşlərdə filan, ya da ki, onlar bilirlər ki, geri qayıdacaqlar təqdirdə orada həbsə düşmüblərsə, burada həbsə düşəcəklər. Yəni, o insanlar mütləq, Azərbaycan vətəndaşlar fərq eləmir, istər uşağı olsun, qadın olsun və yaxud da kişisi olsun, fərq eləmir. Azərbaycan bütün vətəndaşlarına sahib çıxmalıdır, onları geri qaytarmalıdır. Əgər bu və ya digər formada onlar hansı ekstremist fikirlərə, təbliğatın qurbanına çevriliblərsə, onlarla
iş aparılmalıdır. Onların istər psixoloji, istər maarifləndirmə və digər məsələlər həll olunub cəmiyyətə qazandırılmalıdır. Yəni onlar reabilitə kursu keçmək. Yəni onlara cinayətkar kimi baxıb gətirib o türmədən çıxardıb gətirib bu türməyə salmaq yox. Onları reabilitə eləyərək cəmiyyətə qazandırmaq lazımdır. Yəni mən bu baxımdan dövlətimizin gördüyü işlərdən o qədər razıdır. Əgər bugünə qədər də orada əgər bizim vətəndaşlar qalırsa, demək iş tam görülmüyor. Və yaxud da ki, qardaş, kimsə gedib ora təzdən qayıdıb burada türmədə yatırsa, o da düz deyil. Yəni sən bu insanlarla işlə, bu insanları reabilitə, yəni sağlam şəkildə cəmiyyətə ötür. Yoxsa hamını elə tutub türməyə, həbsə basmaqla və yaxud da ki, burada bir xof yaratmaqla nəyə nail olmaq istəyirlər? Yəni məncə dövlət bu məsələyə daha konseptual yanaşmalıdır. Daha yəni belə deyək də qara gürültüsasına yox, daha çox elmi və konseptual yanaşaraq öz vətəndaşlarına sahib durmalıdır. Çünki oradakı hətta uşaqlar varsa, uşaqlar niyə hansısa siyasi oyunların qurbanı olmalıdır? Tabii sonda bununla bağlı fikrinizi almaq istəyirdim. Erdoğan'ın Bakı səfəri, bəli, necə qiymətləndirirsiniz? Siz istər Türkiyə Cumhuriyyətinin prezidentləri və ya baş nazirləri, istərsə Azərbaycan Respublikasının prezidenti və yaxud da vəzifəli şəxsləri qarşılıqlı səfərlər zamanı hər iki dövlətdə eyni dərəcədə reaksiyalar doğurur. Yəni bu əslində hökumətlər arası münasibət deyil, bu əslində xalqlar arası münasibətdir. Yəni bu gün Erdoğana göstərilən o sevgi nümunələri Erdoğanın şəxsinə yox, Türkiyə Cumhuriyyətinin təmsilçisinədir. Və sabah da bizim prezident Türkiyəyə gedərsə, ona olan qayğı, diqqət, sevgi onun şəxsindən daha çox Azərbaycana olan qayğı sevginin nümayişidir. Yəni mən yüksək qiymətləndirirəm tək Erdoğanın yox, həm də digər türk dövlətlərinin Azərbaycan Bakı türk dövlətlərinin rəhbərlərinin Bakı səfərini yüksək qiymətləndirirəm. Yəni biz türk dövlətləri, 6 türk dövləti var. Biz öz aramızda əməkdaşlığı normal səviyyədə qura bilsək, istər iqtisadi, siyasi, ən əsas təhlükəsizlik məsələlərində bir blokda, birlikdə bunların koordinal şəkildə fəaliyyətimizi təmin edə bilsək, artıq dünyada üçüncü qüvvə əmələ gələ bilər. Necə ki, məsəl üçün Avropa Birliyi, necə ki, məsələn, Rusiya ayrı bir qüvvədir, Avropa Birliyi ayrı qüvvədir, Amerika və türk dövlətlərinin bir qüvvəsi ola bilər dünyada. İstər burada insan resursu baxımından, istər təbii ehtiyatlar baxımından, istər hərbi güc baxımından yeni bir qüvvə əmələ gələ bilər və bizim kimi, Azərbaycan kimi ərazisi hələ də işğal altında qalan və dünya dövlətləri tərəfindən haqsız belə deyək də, ikili standartlarla yanaşılan bir dövlət üçün belə bir birlik modeli çox gözəl və faydalı olardı. Odur ki, çox müsbət qarşılayıram bu səfərlər. Bu səfərlər zamanında verilən mesajları, qardaşlıq mesajlarını, birgəlik mesajlarını və bunun davamını istəyirəm. Yəni, indi siz nə istəyirsiniz? İstəyirsiniz ki, Putin gələndə belə sevgi ilə qarşılansın. Yəni, bizi və yaxud da ki, digəri o bizə dırnaq arası dost deyib, amma bütün beynəlxalq təşkilatlarda əleyhimizə səs verən dövlətlərin rəhbərimi gələndə. Yəni, bütün dünya bilməlidir ki, Türkiyə deyiləndə Azərbaycan nəzərdə tutulur, Azərbaycan deyiləndə Türkiyə nəzərdə tutulur və biz çalışmalıyıq ki, bu birlik modeli də istər Qazaxıstana, Qırğızstana, Özbəkistana, Türkmənistana da eynən şamil olunsun. Yəni, bu dövlətlər də öz aralarında belə əməkdaşlıqlar eləsinlər. Nəinki, məsəl üçün, Qazaxıstan geçsin, Avrasiya İttifaqına qoşulsun, nə bilim, tam Azərbaycan Avropa Birliyinə can atsın, belə yox. Yəni, bizim özümüzün elə birlik yaradıb və bunu üçüncü, dünyada üçüncü bir qüvvə kimi, siyasi, hüquqi və ya hərbi bir güc mərkəzi kimi formalaşdırmağımızda nə ziyanı ola bilər? Yəni, belə addımları dəstəkləyir və davamlı və nəticəli olmağını arzulayırıq. Yəni, protokol xəttində yox, sözün həqiqi mənasında bu işin yürüdülməsinin tərəfdarıyıq.